Kəpəzin əvəzedici komandası qış fasiləsində heyətinə 3 futbolçu cəlb edib. Komanda müdafiəçilər Qaraxan Əliyev, Ayxan Əsədov və yarım müdafiəçi Emin Zamanovla güclənib. Bu futbolçularla 17 aylıq müqavilə bağlanıb. Hər üç oyunçu mövsümün ilk yarısında 1-ci divizyon klublarında forma geyinib. Belə ki, Əliyev Şüvalanda, Əsədovla Zamanov isə Turan Tovuzda çıxış ediblər. Xatırladaq ki, Qaraxanla Emin ötən mövsümü Kəpəzin əvəzedici heyətində keçirərək bəzi oyunlarda əsas komandaya dəvət alıb. Yenidən mən Kəpəzə qayıtdığım üçün çox sevincliyəm. Məhsullərlə danışdıq, yenidən komandaya qoşuldum. Hər bir gənclərinin arzusu niyyəti ki, öz komandasında oynasın. İnşallah biz də əlimizdən gələn eləyib, əsas komandaya yüksəlməyə çalışacaq. Çempionata çox yaxşı hazırlaşmışıq. Komandanın əhval-ruhiyyəsi əladır. Yəni, bu oyunlarımızda da yansıdır. Yəni, hər şey əladır, gözəldir. Yəni, inşallah ayın 12-ci neftiyyə ilə oyunda hər şeyi sübut eləməyə çalışacaq.